Məni izləyən hər kəsə Allahın salamı olsun. Çölmə adlanan bu yeməyi mən illərdir sulu ləvəngi kimi tanıyıram və başlayıram bu yeməyi hazırlamağa. Əvvəlcə qırmızı soğanı xırda-xırda doğrayıram və bir xörək qaşığı dur yağ da qovururam ta ki acı suyu gedənə qədər. Çox qızartmıram. Daha sonra ə, qozu ə, ət maşından keçirib üzərinə soğan əlavə edirəm və turşu olaraq qavalı şarabından istifadə eləyəcəm. Daha sonra tavaya dur yağ əlavə edirəm. Toyğu hissələrə ayırıb həmin yağda o yüz bu yüz çox yüngülvari qızartıram. Bir qədər duz əlavə edirəm. Toyğu öbrüznə çevirdikdən sonra hazırladığım ləvəngini toyuğun üzərinə əlavə edirəm. Bir stəkan sual edib ə, və üzərləndən yenidən qavalı və yaxud da nar ə, turşusundan bir 2 xörək qaşığı əlavə edib qarışdırıram və qapağını bağlayıb ta ki suyu çəkilənə qədər, toyuq bişənə qədər gözləyirəm və nəhayətində Mühtəşəm bir yeməkdir. Bu hams Azərbaycan mətbəxinə aid yeməklərdir, amma fərqli-fərqli hazırlama qaydaları var. Dadları da inanın ki, fərqlidir. Çünki çölmə quş ətlərindən hazırlanır. Amma bu çölmə dediyimiz yemək mühtəşəmdir. İnanın, o çörəyi batırıb yediyiniz zaman nar, qavalı turşusu ilə qarazılırsanız müsbətdir mütləq hazırlayın həm bərəkətli olur, həm də çox dadlıdır. Bu qədər Allah hər kəsin süfrəsini bol ruzi bərəkətli etsin, heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah.